Bakı rayonunun mərkəzində Nizam məktəbinə yaxın bir ərazidə həyat yanıb, saçla çıxarılır. 6 torpaq ərazisi var, sağ tərəfdəki ev kirayə verilmişdir. Evin özünə aid hamamı ayıqolusu vardı. Gördüyümüz bu yekə evində hamamı ayıqolusu içərisindədir. Hamamı ayaq yolusu. Yenə hamamı ayaq yolusu. Həyatda yardımcı evlər vardır. Evlər kiraya verilibdir. Yəni kiraya verilən evdir. Hal-hazırda bu evdə kirakeş yaşayır. 2 otaq içərisində kuknadır. Torpağı 6 sotdur. Hətta belə bir navesi, su hövzəsi kubikdan hörülmüş. Padvalı. Ev 6 otaqdan ibarətdir. Yer səviyyəsindən 7 pilləkən yuxarı. Girəcəkdə kuknası. Girəcəyin sol tərəfində hamamı ayaq yolusu. Evə daxil oluruq. Böyük bir belə zalı vardır. Yenə yataq otağı. Bu da yataq otağı. Kupçalıdır. Qiyməti 100 min manata təklif olunur. Bu otaq bağlıdır, yəni təmirlidir. Təkrar edirəm, tam Nizami məktəbinin yaxınlığında yerləşir, 6 sotladır, məktəb, baxça, icra hakimiyyəti hamısı yaxınlıqda yerləşir, kubçalıdır, notarial qaydada alqı-satqı edib alıcıya təhvil verəcəyim. Balakən Zaqatala Əmlak Azər. Bu ofisimiz Heydər Aliyev prospektində yerləşir. İki mərtəbəli binanın birinci mərtəbəsidir. Heydər Aliyev prospekti 61 nömrəli binadır. ...17 ildir bu işlə fəaliyyət göstərirəm, rəsmi qaydada. Kirayə müqavilələri, beh müqavilələri, yəni peçatlı ştamplı, peçatınız, ştamplımız, nəzarət kitabçamız. Hər bir sənət rəsmiləşdirilir. Əmlakınızın saçında gecikmələr varsa bu ofisə müraciət edə bilərsiniz, gördüyünüz ofisə. Hər bir gördüyüm işin
cavabdehliyinə özüm cavabdehəm. Satışa qoyulan hər hansı bir əmlak bazar qiymətlərinə uyğun gələrsə, tez bir zamanda əmlakımızı bizim vasitəmizlə sata bilərsiniz.